Salam dəyərli şagirdlər. Bu gün dəyər nəşrlərinin sınaq imtahanı keçirilmişdi. Hal-hazırda 1-ci sinif Azərbaycan dili suallarını variantlar üzərindən birbaşa izah edəcəm ki, şagirdlərimiz sürətli şəkildə yoxlasın. Video keçməmişdən öncə sizdən bir xahişim olacaq. Videoya, yəni kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. İndi isə vaxt itirmədən başlayaq. Mətni yəqin şagirdlərimiz diqqətlə oxuyub. Burada yazmışdı ki, mətnə ikinci ad versək hansı ad uyğun olar? Burada dürüst uşaq daha doğrudur. Çünki şəhərin sındırdığını etiraf eləmişdi, pəncərənin sındırdığını. Bir də B. İkinci suala diqqət edin. Hansı sualın cavabı mətndə yoxdur? Top hansı uşağın idi? Sadəcə 3 nəfər top oynayırdı. Kimin topu idi bilmədik. 2-də C. 3-də Fəxrəddin əmi niyə Nahidə dürüst uşaq dedi? Orada hər şey olduğu kimi dediyinə görə. Çünki digərləri qaçmışdı. 3-də B. 4-də uşaqlar harada oynayırdılar? Diqqət eləsək küçədə oynayırdılar. Birinci cümlədə yazıb. 4-də C. 5-də hansı uşaq Fəxrəddin əmi ilə danışır? Burada diqqət eləsək Nahid, yəni o Fəxrəddin əmi ilə danışmışdı. Çünki burada yazmışdı ki, Nahid getmədi, qapını döyüb gözlədi. 5-də A. Keçək 6-cı suala. Müəllim uşaqlara tapşırıb ki, içində şəxs adı olan bir cümlə qursunlar. Hansı şagird səhv etmişdi? Orada diqqət eləsək A variantında şagirdlər mübtəda olsa da, amma şəxs deyil, yəni insan deyil. İnsan adı daha doğrusu, şəxs adı. Ad olaraq diqqət eləməliyik. A variantı. Amma B ilə C-də mübtəda ilə bərabər həm də burada ad var. Leyla, Banu. 6-da A. 7-də balıqlar suda yaşayır və insanlar onları sevdiyi üçün akvariumda saxlayırlar. 7-də A. 8-də şeirdə hansı canlıdan bəhs olunur? Deyir ki, güldən şirə çəkirsən, təbii ki bu bal məsələsi varsa arı olacaq. 8-də C. 9-da səhv bəndi seçin. Hündür, yüksək, yəni yaxın mənalıdır. Ona görə sinonim olaraq götürə bilərik. Səhvi soruşur. Antonim deyil. 9-da B. 10-da hansı söz cümlənin əvvəlində, ortasında və sonunda da böyük hərflə yazıla bilər? Burada Samiri adam adı olduğuna görə onu götürə bilərik. 10-da A. 11-də hansı cərgədə bütün sözlər əlamət bildirir? Boz, yaşıl çəhrayı sifətdir, əlamət bildirir. 11C. 12-də hansı cümlə şəkli aid edilə bilər? Burada diqqət eləsək, uşaq odun doğrayır. Sonra, yəni C variantı. 13-də Məryəm sərgəli uşaqdır cümləsinə uyğun gəlməyən, yəni variant hansıdır? O kitablarını hara qoyduğunu bilmir. 13-də A. 14-də 14-15-ci suallar burada şeirlə bağlıdır. Şeirdə nədən danışılır? Uşaqların nənəsini sevməsindən. Çünki yazır ki, biz nənəmizi sevirik. Aha. Ona hər işdə kömək edirlər. 14-də A. Daha doğrusu 14-də B üzr istəyirəm. Yəni uşaqların nənəni sevməsindən. B variantı. 15-ə baxaq. Bacı nənədən nə istəyir? Burada diqqət eləsək, lap o misranı da oxuyum. Bir dənə diqqətlə baxaq. Deyir ki, bacım deyir, ay nənə, nağıl söylə sən mənə. Nağıl danışmağı xahiş edir. B variantı. Sürətli bir şəkildə Azərbaycan suallarını izah etdik. Video sizin üçün faydalı oldusa, bir daha təkrar edim. Kanala abunə olmağı unutmayın. Növbəti sınaqları da sürətli şəkildə belə yerləşdirəcəm. Təşəkkürlər.